yanındaki bir neçə heç kimdən ibarətsən. Mən bilirdim, bir yolluq hamıdan çıxıb getməkdə ömür. Sən belə gözləmirdin. Ömür elə tək adamlıq xarabaymış. Ömür elə bu küçəymiş, bu divarmış, bu yolmuş. Bir də görərsən ki, heç nəyin adı yoxmuş. Hər gün elə təkrar, təkrar nimdaş ağırlardı. Gündüzlər atsız yorulmaqdı. Gecələr heç kimsiz ovunmaqdı. Adı yoxmuş bu küçənin, küçədəki o ağacın, ağacdakı quşun. Mən bilirdim. Mən bilirdim mahnısını susmaq olduğunun bayquşun. Sən belə gözləmirdin. Adı yoxdur nə dostun köhnəsinin, nə sevdanın təzəsinin. Mən bilirdim. Mən bilirdim Allah dediyin, necə Allahsız eləyər bəndəsini. Sən belə gözləmirdin. Bircə qalıb bir təhər, lap bir təhər, bir təhər. Bu ömrü başa vurmaq. Mən bilirdim, necə olur adamlardan yorulub əşyalara tutunmaq. Düzü, heç özüm də belə gözləmirdim.